Ukrayna qüvvələrinin cənub cəbhəsindən xeyli uzaqda yerləşən Rusiyanın R-280 logistika marşrutuna zərbələr endirmək üçün istifadə etdiyi məxfi orta mənzilli pilotsuz uçuş aparatı barədə yeni təfərrüatlar ortaya çıxıb. Business Insider analitiklərinin bildirdiyinə görə pilotsuz sistemlər qüvvələrinin 412-ci Nemesis briqadası Marigan adlı zərbə dronunun buraxılışı hazırlanmasını əks etdirən foto və videolar yayımlayıb. Briqada qeyd edib ki, burun hissəsində təkpərli mühərriki olan bu təyyarə tipli dron Ukraynada istehsal olunur və düşmən arxasında əməliyyatlar aparmaq üçün nəzərdə tutulub. Hərbçilər Mariganı özlərinin orta mənzilli gizli silahı adlandırıblar. Uçuşa hazırlıq videosundan görünür ki, dronun uzunluğu təxminən 1,2 və 1,5 metrdir. O süpürülmüş qanadlara və 2 quyruq stabilizatoruna malikdir. Kadrlara əsasən buraxılış rels və ya katapult qurğusundan həyata keçirilir ki, bu da uçuş qəməz olanına ehtiyacı aradan qaldırır. Marigan Ukraynanın bu il daha fəal şəkildə istifadə etməyə başladığı yeni pilotsuz aparat sinfinin nümayəndəsidir. Bu dronlar Rusiya qoşunlarına və logistikasına cəbhə xəttindən təxminən 20 kilometrdən 300 kilometrə qədər məsafədə zərbələr endirmək üçün istifadə olunur. Belə aparatların çəkisi adətən Rusiyanın müdafiə və neft infrastrukturuna hücum edən uzaq mənzilli dronlardan daha az olur. Onlar döyüş meydanında geniş istifadə olunan EPV tipli kvadrokopterlərdən fərqli olaraq təyyarə konstruksiyasına malikdirlər. Analitiklərin və Ukrayna rəsmilərinin sözlərinə görə bu dronların əsas məqsədi Rusiyanın hücum əməliyyatlarını ləngitməkdir. Bunun üçün işğalçı qüvvələr əvvəllər təhlükəsiz hesab etdikləri ərazilərdən keçən logistika marşrutlarını dəyişməyə məcbur edilir. 412-ci briqadanın məlumatına görə Marigan məhz F-280 magistralında bu vəzifəni yerinə yetirir. Təxminən 600 kilometrlik bu marşrut Rusiya tərəfindən cənub istiqamətindəki qoşun qruplaşmasının təchizatı üçün istifadə olunur. Briqada bildirib ki, bu təyyarə dəfələrlə Krımda fəaliyyət göstərərək Rusiyanın hava hücumundan müdafiə sistemlərini və digər mühüm dəstək obyektlərini məhv edir. İndi isə Mariupoldan Krıma qədər logistika ovuna çıxıb. R-280 magistralı Rostov-na-Dondan başlayaraq Ukraynanın işğal olunmuş bütün cənub ərazilərindən keçməklə Krıma uzanır. Yol Azov dənizi sahili boyunca Mariupol və Melitopoldan keçərək cəbhə xəttindən təxminən 120 kilometr məsafədə yerləşir. Ötən həftə 412-ci briqada bu marşrutla hərəkət edən təchizat karvanlarına və yanacaq daşıyan avtomobillərə qarşı bir neçə dron hücumunun videosunu yayımlayıb. Briqada onlarla Rusiya yük maşınının və yanacaq təminatı obyektinin məhv edildiyini iddia edib. Analitiklər qeyd edirlər ki, həmin vaxt hərbçilər Marigan adını birbaşa çəkməyərək yalnız belə zərbə tapşırıqları üçün yaradılmış gizli qanad ifadəsindən istifadə edirlər. Məqalədə həmçinin bildirilir ki, işğal olunmuş ərazilərdə Rusiyanın təyin etdiyi rəsmilər may ayının ortalarından etibarən Ukrayna hücumlarının artması səbəbindən R-280 magistralına alternativ marşrutlar üzərində işlədiklərini açıqlayıblar. Məlumata görə bu yol mülki və kommersiya nəqliyyatı tərəfindən də istifadə olunur. Rusiyanın dövlət xəbər agentliyi TASS ötən həftə R-280 magistralına qarşı ən azı 5 Ukrayna hücumu barədə məlumat yayıb. Bu hücumlardan ən azı 3-ü təchizat karvanlarına və ya yanacaq daşıyan avtomobillərə yönəlib. Analitiklərin qeyd etdiyinə görə 21 mayda Xerson vilayətinin işğal olunmuş hissəsində Rusiyanın təyin etdiyi qubernator Volodimir Saldo magistralın bir hissəsinin zəruri olmayan mülki nəqliyyat üçün müvəqqəti bağlanması barədə göstəriş verib.